Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları daha bir dövlət müəssisəsində əməliyyat keçiriblər. Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanunazidd əməllərinin qarşısı alınıb. Baş Prokurorluğun Mətbuat Xidmətinin rəhbəri Eldar Sultanov mətbuata açıqlamasında keçirilən əməliyyat istintaq tədbirlərinə münasibətini bildirib. Qafqazinfo xəbər verir ki, Eldar Sultanov bildirib ki, Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanunazidd əməlləri ilə bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanıb. Detallar barədə əlavə məlumat veriləcək.